Dekabrın sonunda Cənub Qaz Dəhlizi artıq tam istifadəyə verilir. Onun son hissəsi olan TAP istifadəyə verilir. Bunu Prezident İlham Əliyev Laçın rayonunun işğaldan azad olunması münasibətilə xalqa müraciətində deyib. Prezident işğalçı siyasəti nəticəsində Ermənistanın bütün regional və beynəlxalq layihələrdən kənarda qaldığını bildirib. Ermənistan, hardasan? Kənarda qalmısan? Bu dəhliz, bu enerji dəhlizi Ermənistandan yan keçir. Kim keçirdik? Biz. Ama benim yadımdadır. Biz Bakir bilirsin Ceyhan neft kəmərinin marşrutunu o vaxt ben dövlət neft şirkətində işləyirdim. Müəyyən edərkən ne kadar bize təzyiqlər oldu? Ne için? Özü de qərb ölkələrindən. Ne için Ermənistandan yan keçir? Bu Gürcüstandan yox, Ermənistandan keçməlidir. O vaxt aparıcı qərb ölkələri bize şərt qoyurdu. Və hətta o vaxt biz xarici kreditlərdən çox asılıydıq. Yadımdadır, erməni təbliğatı, erməni lobbisi və erməni pərəst xarici idarələr tərəfindən aparılmış kampaniya nəticəsində Dünya Bankı bir il ərzində bizə veriləcək vəsaitin verilməsini təxirə saldı, dayandırdı. Müxtəlif bəhanələrlə güya ekoloji standartlar pozulur. Halbuki bu cəfəngiyyətdir. Ermənistan, hardasan? Bakı Tbilisi Ceyhan yan keçdi. Bakı Tbilisi Ərzurumda həmçinin. Tanapda həmçinin. İndi biz qazımızı Avropaya çatdırırıq. Sən Ermənistan pul qazana bilərdin. Sənin əlində kəmərin bir hissəsi ola bilərdi. Sən bu tranzit haqqı alacaqdın. Nədən sən özünü məhrum etdin? Dəyərdi mi bu? Bu işğalçılıq, bu düşmənçilik. Bu qonşuya qarşı nifrət hissləri onları bax bu günə saldı. Biz bütün işləri gördük. Nəqliyyatla, energetikayla, nəinki neft-qaz. Biz elektrik enerjisi dəhlizi yaratdıq. Bugün Azərbaycan, Gürcüstan, Türkiyə enerji dəhlizi var. Bugün Rusiya, Azərbaycan, İran enerji dəhlizi var. Bugün Rusiya, Azərbaycan, İran nəqliyyat dəhlizi var və bu il bu dəhliz vasitəsilə daşınan yüklərin deməli həcmi hardasa 30-40% artıb. Ermənistan 20 ildir ki şimal-cənub nəqliyyat dəhlizi üzərində işləyir. Ortalıqda da bir şey yox. Nə şimal-cənub dəhlizi ola bilər? Oradan, o dağlardan, o mehri dağlarından dəmir yolu çəkmək olar. Adam gəlir dəli olsun ki, ora pul qoysun. Bir neçə milyard. Öyə də yaxşı tutar ki, kimsə bu pulu verdi. Sonra hara gedəcək? Ermənistan, sən dalansan, biz səni dalan elədik. Kim səni təcrid elədi? Biz. Enerji, nəqliyyat, elektroenergetika təcrid eləmişdik biz onu.